Hal-hazırda Naxçıvan şəhər hava limanının qarşısındayıq. Bugün Bakıdan gələn şəhidimizi qarşılayırıq. Allah şəhidimizə, cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun inşallah. İndi isə yola düşürük Şərura. Dəfn mərasimi Şərur Şəhidlər Xiyabanında olacaq. Burada o taraflarda gelmiş. Seni hürmetle anılır Azerbaycan şehidim. Seni hürmetle anılır Azerbaycan şehidim. Şərur Şəhidlər Xiyabanındayıq. Birazdan şəhidimiz gətiriləcək və Şərur Şəhidlər Xiyabanında dəfn olunacaqdır. 31 il bundan öncə Qarabağda itkin düşmüş şəhidimiz bugün öz doğma torpağında torpağa tapşırılacaq. Seni hürmetle anır Azerbaycan şehidim. Seni hürmetle anır Azerbaycan şehidim. Kara torpaq vətən oldu boyanınca qanına. Sen xuda aşıqısən qurban olum imanına. Səni bizlərdən alıb Allah apardı yanına. O sənə vəd eləyib cənnət rizvan şəhidim. O sənə vəd eləyib cənnət rizvan şəhidim. Ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Şərurumuz igid evladı, vətən uğrunda canından keçən, al bayrağa bükülmüş şəhid. Kərbəla məktəbinin banisi Zəhra balası, o əyalıyla bərabər ödədi can bahası. O Hüseyindir, odur cənnətdə cavanlar. Ala Muhammedin ve Ali Muhammed varham Muhammeden ve Ali Muhammed ve afdali ma sallayte ve barekte ve terhamte ala İbrahim ve Ali İbrahim. Allahu Ekber. Şəhidimizin tabutun üzerinde gelen 3 renkli al bayrağımızı Mayor Elman Ələkbərov şəhidimizin qardaşına təqdim eləyəcək. Orhan yendi. Ortalık. İp koy kaldı, ipi koy.
Canını can şehidim, seni hürmetle alırım. Seni hürmetle alırım. Şehitler ölmez, vatan ölmez. Şehitler ölmez. Bismillahirrahmanirrahim. Ederem kurban ona, bayrağı olsun ki. Yasin. Var ki benim yazdığımız şehrimi yettim sana, sen şehidim. Yazdığımız şehrimi Ya, tamam. Bas. Saçınızı Vətənin uğruna verdin canını, can şehidim. Vətənin uğruna verdin canını, can şehidim. Seni hürmetle alır Azerbaycan şehidim. Seni hürmetle alır Azerbaycan şehidim. Beləliklə 31 il itkin düşmüş şəhidimiz doğma torpağında dəfn olundu. Allah məkanın cənnət məqamını uzun eləsin inşallah.